Vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Məşdağa Buzovna yolunda mükəmməl bir evin çəkilişinə gəlmişik. Allah hər kəsin mal və mülkünə bərəkət eləsin və istədiyi mülkə sahib olsun inşallah. Ev bir zal, 3 yataq, bir mətbəx, bir sancı, istipoldan ibarətdir. İnşallah ev hissəsini təqdim edirik sizlərə. Düzdür, biraz axşam vaxtıdır. Ola bilər çəkilişdə bir balaca, ancaq həqiqətən də möhtəşəmdir. O belə qaranlıq çünki indi Allah hər kəsə şinamatlıq gətirsin. Təqdim edirik sizlərə. Evin ön hissəsində, sağ və sol hissəsində və qabağında işıqlandırması, sağ və sol hissəsində ver zəhmət olmasa. Bax, burada da işıqlandırması var. Sol hissəsində ver, işıqlandırması var. Sol hissəsində belə deyək, 2 metrdən çox torpaq sahəsi qoyulub, ağac əkmək üçün. Tələsmə, bu hissəni ver, evin ön hissəsini ver, zəhmət olmasa və sağ hissəsini ver. Sağ hissəsində də fikirdən torpaq sahəsi qoyulub və sağ hissəsinə rahat bir şəkildə keçid. Evin ön hissəsində dəmir mərcənlərdən istifadə olunub və keçirik sonra evin içərisinin təqdimatına və onu da nəzərinizə çatdıraq ki, sənəd köhnə bələdiyyə çıxarsa tam yararlıdır. Qiymət 92.500 manat, real müştəriyə yenə də indirim olunacaq. Gəl zəhmət olmasa giriş hissəsində verir, giriş hissəsini təqdim edirik sizlərə. Baxın, sağ və sol hissələrini giriş hissəsini rahat bir şəkildə, hətta girişində belə işıqlandırması qoyulub. Və keçirik evin içərisinin təqdimatına və onu da nəzərinizə çatdıraq ki, qabağında bax, belə bir teras, mətbəxi, giriş və çıxış yolu nəzərdə tutulub. Və evin içərisini təqdim edirik sizlərə. Girişində enli bir koridor, tam istipol, divarda bax, belə bir gözəl bir mənzərə şəkil qoyulub, sağ və sol hissəsində işıqlandırması var. Və başlayaq otaqların təqdimatına. Bu zal hissəsi, zal hissəsini təqdim edir zəhmət olmasa, tam şəkildə göstərəcəyim. Wi-Fi-nə qədər var və onu da nəzərinizə çatdıraq ki, evin birinci hissəsində beton, ikinci hissəsində betondan istifadə olunmuş. Yəni, keyfiyyətlə tikilib. Zal hissəsini təqdim edirik. Burada mətbəxdir. Keçək otaqların təqdimatına. Bax, burada bir otağımız var. Belə təqdim edək. Sonra burada bir otağımız var. Bunu təqdim edək sizlərə. Sonra üçüncü yataq otağımızı təqdim edirik. Kombina xətlərinə qədər atılıb və hər evin ayrı-ayrılıqda aboyu var. Və bura mətbəxdir. Mətbəxi qeyd edilmişdir. Mətbəxin izi də belə istipoldur və terasa giriş, çıxış mətbəx üçün nəzərdə tutulub. Dizaynı da fərqlidir. Yəni, fərqli dizaynla iş görülür və sancı hissəsini təqdim edir. Sancı ilə qeyd etmiş istipoldur, aksesuarlar qoyulub, veriləcək. Və dəyərli izləyicilərimiz qeyd etdiyimiz kimi Məşdağa Buzovna yolundadır.